Bu il ilk dəfə olaraq bütün Azərbaycan torpaqlarında, o cümlədən işğaldan azad olunmuş Qarabağda parlament seçkiləri keçirilir. RTV Seçki 24-də istinadən xəbər verir ki, bunun növbədən kənar parlament seçkilərində 7 saylı Səbal seçki dairəsinin 2 saylı məntəqəsində səs verən başnazir Əli Əsədov jurnalistlərə açıqlamasında deyib, o bunu tarixi hadisə kimi qiymətləndirib. Başnazir həmçinin namizədlərə uğurlar arzulayıb. Xatırladaq ki, Prezident İlham Əliyev iyunun 28-də 6-cı çağırış Milli Məclisin buraxılması və Milli Məclisə növbədən kənar seçkilərin təyin olunması haqqında sərəncam imzalayıb. Sərəncamdan 6-cı çağırış Milli Məclis buraxılıb və sentyabrın 1-nə növbədən kənar seçkilər təyin olunub.